Hər vaxtınız xeyir olsun. Hər vaxtı tamaşaçılar, Aztv xəbəri efirdədir. Studiyada Mümtaz Xəlilzadə. 20 sentyabr Xankəndi, Xocalı, Xocavənd və Ağdərə şəhərləri günü kimi qeyd ediləcək. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Mədəniyyət Nazirliyinə Azərbaycan Prezidentinin adiyyəti xüsusi nümayəndəlikləri ilə birlikdə bu sərəncamdan irəli gələn məsələlərin həlli üçün zəruri tədbirlər görmək tapşırılıb. Qeyd edilək ki, dövlət başçısının müvafiq sərəncamı ilə Həril, Laçın, Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı, Şuşa, Ağdam və Kəlbəcər şəhəri günləri təntənəli şəkildə qeyd olunur. Azərbaycanda akreditə olunmuş diplomatik korpusun üzvlərinin Kəlbəcərə səfəri baş tutub, onlara ərazilərdə görülən işlər, mühüm infrastruktur layihələri haqqında məlumat verilib. İşğaldan azad olunan ərazilərə növbəti səfər Suqovuşandan başladı. Ölkəmizdə akreditə olunmuş diplomatlardan, o cümlədən hərbi ateşələrdən və beynəlxalq təşkilatların rəhbərlərindən ibarət nümayəndə heyətinə burada aparılan yenidən qurma işləri barədə ətraflı məlumat verildi. Daha sonra Sərsəng su anbarına gələn nümayəndə heyəti anbarın hazırki vəziyyəti, bərpa prosesi və gələcək istismarı ilə bağlı planlarla tanış oldular. Bu səfərlər ilk növbədə Ermənistan tərəfindən işğal dövründə törədilmiş bu dağıntılar, varvarlıq əməllərinin diplomatik korpus tərəfindən də görülməsi və yerində bu faktlarla tanış olması xarakteri daşıyır. Azərbaycan hökuməti tərəfindən bu bərpa quruculuq, minaların təmizləmə işinin həyata keçirilməsi üçün böyük xərclər və vəsaitlər sərf olunduğu halda biz Ermənistana münasibətdə yeni Marshall planlarının qəbul edildiyini görürük. Yəni çox paradoksal və ziddiyyətli vəziyyət yaranır. Bir tərəfdən bütün bu dağıntıları Ermənistan törədibdi. Azərbaycan ərazisində də hərbi əməliyyatları məhz Ermənistan Respublikası aparıbdır. Bu dağıntılarla biz üzləşmişik, amma xarici yardım proqramlarına və Marshall proqramlarına baxdıqda isə biz bunların Ermənistana yenidən tətbiq edilməsini görürük. Yuxarı Vəngsu elektrik stansiyası işğaldan azad edilən ərazilərin yaşıl enerji zonasına çevrilməsi istiqamətində tikilib. Vətən müharibəsində qələbədən sonra regionda yaradılan ən böyük yaşıl enerji mənbəyidir. 15 MW gücündə Yuxarı Vəngsu elektrik stansiyasının işi barədə diplomatlara və hərbi ateşələrə məlumat verildi. Regionlara artıq üçüncü səfərimdir. Mən Füzulidə və Laçında olmuşam. İndi isə bu gözəl rayondayam. Dəyişikliklər insanı heyrətləndirir. Prezident İlham Əliyevin rəhbərliyi altında bu bölgənin bərpası üçün Azərbaycan səyləri göz önündədir. Tarixi torpaqlara qayıdan azərbaycanlılara uğur arzulayıram. Rusiya şirkətləri də işğaldan azad edilmiş ərazilərdə əməkdaşlıqda maraqlıdırlar. Xudavəng Manastır kompleksinə səfər edən diplomatların diqqətinə çatdırıldı ki, işğal dövründə Erməni Apostol Kilsəsinin dəstəyi və Ermənistan dövlətinin vəsaiti hesabına burada bərpa adı altında qanunsuz işlər həyata keçirilib. Kompleksə daxil olan Arzu Xatun, Böyük Həsən kilsələrinin və digər tikililərin tarixini təhrif etmək məqsədi ilə onların xarici görünüşündə dəyişikliklər edilib. Torpaqlarımız işğaldan azad edildikdən sonra manastırda qalan erməni keşiş və rahiblər əcnəbi mütəxəssislərin də iştirakı ilə qədim freskaları xüsusi üsulla söküb, qanunsuz olaraq Azərbaycan ərazisindən çıxarıblar. Qonaqlar Kəlbəcər şəhərində aparılan quruculuq işləri ilə də tanış oldular. Qısa müddətdə burada görülən işlərin miqyası nümayəndə heyətini heyrətləndirdi. İtiraf edək ki, böyük işlər gedir. Hal-hazırda biz məhfəv olduq ki, bu şəhərin mərkəzində hətta bu binaları biz seyr elədik, bu məktəbin tikilişi barədə də bizə ətraflı məlumat verilib. Hökumət təşkilatının bir fondu olaraq bizim də gələcək proqramlarımızda məhz Azərbaycanın işğaldan azad edilmiş ərazilərdə də işimiz bütün istiqamətlərdə gücləndiriləcək. Kəlbəcərdə yeni yaşayış məntəqəsi və şəhər təhsil kompleksinin inşası ilə tanış olan diplomatik korpus nümayəndələrinə və ateşələrə bildirildi ki, ümumi sahəsi 2,2 hektardan çox olan kompleksin ərazisində 80 yerli uşaq bağçası, peşəkar emalatxanalar, stim zonası, məktəbə qədər hazırlıq üçün yer və digər zəruri obyektlər yaradılacaq. Kəlbəcərdə 3 kəndin inşasına növbəti il başlanılacaq. Hal-hazırda ekspertiza mərhələsindədir. Bu zar, zallar, yanşaq kəndləridir. Növbəti il artıq tender mərhələsi bitdikdən sonra inşaat işlərinə başlanılacaqdır bu kəndlərdə.
Son olaraq İsti Su Mineral Su Zavodunda da olan qonaqlar istehsal prosesini izləyiblər. Bildirildi ki, İsti Su Zavodu Kəlbəcər rayonunda sənayenin bərpası və yeni iş yerlərinin açılmasında mühüm rol oynayır. Onun məhsullarına isə artıq həm daxili bazarda, həm də xaricdə tələbat var. Röya Qarabağlı, Ləman Bayramlı, Zaur Dadaşov, ASTV Xəbər. Ermənistan sülh müqaviləsi ilə bağlı mətnə təkliflərini Azərbaycana 70 gündən sonra təqdim edib. Əgər bu ölkə sülh danışıqlarının irəli aparılmasında ciddidirsə, təkliflərə 70 gün ərzində cavab verməsi suallar doğurur. Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev media nümayəndələrinin açıqlamasında belə deyib. Ermənistan tərəfi əgər sülh müqaviləsinin irəli aparılmasında ciddidirsə və bu qədər bu məsələdə maraqlıdırsa və 70 gün ərzində buna cavab verilməsi özündə müəyyən bir suallar doğurur. Yəni sülh müqaviləsinin əksər hissələri üzrə tərəflər arasında, əksər bəndləri üzrə müəyyən razılıqlar vardır, amma hələ də aparılmalı olan işlər göz qarşısındadır. Bu ilk növbədə Ermənistanın konstitusiyası ilə əlaqədar olan məsələlərdir. Cənab prezident tərəfindən də dəfələrlə vurğulanmışdır ki, Ermənistan konstitusiyasında Azərbaycana qarşı konstitusional əsasda və Ermənistanın digər normativ hüquq sənədləri əsasındakı olan ərazi iddialarına tam şəkildə son qoyulmalıdır. Və Ermənistanın təbii ki, konstitusiya dəyişiklik prosesi daxili işi olmaqla bərabər, amma Azərbaycana qarşı ərazi iddiaları varsa, bu təbii ki, Azərbaycanı narahat edən bir məqamdır. Və digər tərəfdən də sülh müqavilələri adətən hər hansı bir hökumətlə, yox bu eyni zamanda xalqla imzalanır. Və bizim də gözləntimiz ondan ibarətdir ki, sülh müqaviləsinin nail olunması üçün Ermənistan konstitusiyasında edilməli olan dəyişikliklər referendum yolu ilə həyata keçirilərək erməni xalqı da öz mövqeyini buna bildirməlidir. Erməni xalqı da özü nəhayət ki, öz mövqeyini bildirərək bu məlum miyatsum, yəni Qarabağın Ermənistanla birləşməsi kimi bu utopik iddialarına son qoyduğunu və Azərbaycanla sülh şəraitində yaşamaq niyyətini və bütün ərazi iddialarını bu irtica siyasətinə son qoyduğunu konstitusional əsasda ifadə etməlidir və ümumxalq referendumunda bu öz mövqeyini bildirməlidir. Hesab edirik ki, bundan sonra proses irəliyə doğru daha da sürətli bir şəkildə gedə bilər. Ermənistanla sülh prosesinin əsas elementlərinin təşəbbüskarı Azərbaycandır. Bu fikri isə Xarici İşlər Naziri Ceyhun Bayramov səsləndirib. Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya Məsələləri üzrə köməkçisinin müavini Joshua Hakın rəhbəri etdiyi nümayəndə heyəti ilə görüşdə nazir deyib ki, Ermənistanın hərbiləşdirilməsi siyasəti bölgədə sülh və sabitliyə xidmət edir. Ceyhun Bayramov Amerika Birləşmiş Ştatları rəsmilərinin səsləndirdiyi qərəzli fikirlərə də toxunub. Belə çıxışların iki tərəfli münasibətlərə mənfi təsir etdiyini, Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə hörmətsizliyi olduğunu deyib. Müdafiə Nazirliyi 3 avqust 2022-ci ildə Azərbaycan ordusunun qeyri-qanuni erməni silahlı dəstələrinə qarşı keçirdiyi qisas əməliyyatından yeni görüntülər paylaşıb. Xatırladaq ki, qisas cavab əməliyyatı nəticəsində bir sıra əhəmiyyətli yüksəkliklər azad edilmiş, düşmən üzərində müşahidə və atəş üstünlüyü qazanılmışdı. Ermənistanın təhlükəsizliyi yalnız bölgədə sülhün təmini ilə mümkündür. Bu fikri başnazir Nikol Paşinyan səsləndirib. Bildirib ki, KTMT ölkəsinin təhlükəsizliyinə, gələcək mövcudluğuna və suverenliyinə təhdiddir. Ermənistanın başnaziri Nikol Paşinyan ənənəsinə sadiq qalaraq yenə də təzadlı açıqlamalar verib. İkinci Ümumdünya Erməni Samitində bildirib ki, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Ermənistanın təhlükəsizliyinə, gələcək mövcudluğuna və suverenliyinə təhdiddir. Dünyada Ermənistanın təhlükəsizliyini təmin edə biləcək ölkə və ya hərbi blok yoxdur. Təhlükəsizliyin təmini üçün bir çıxış yolu var, o da sülh müqaviləsini imzalamaqdır. Bölgədə sülh təmin olunarsa, Ermənistan təhlükəsizliyi onun özü tərəfindən təmin edilə bilər. Təhlükəsizlik təminatlarına danışırıqsa, o zaman yalnız bir variant var. Bu, sülhdür. Hökumət nə qədər çətin olduğunu anlayaraq bu zəmanəti yaradıb. Başnazir Nikol Paşinyan region ölkələri ilə münasibətlərə də toxunub. Bildirib ki, Ermənistan bütün ölkələrin ərazi bütövlüyünü tanıyır. Hər zaman sözdə və əməldə mövqeyi üst-üstə düşməyən Paşinyan heç bir dövlətin ərazisinə iddialarının olmadığını deyib.
Azərbaycanla imzalanan sərhəd demarkasiyası haqqında qərar imkan verir ki, digər problemləri də danışıqlar yolu ilə həll edək. Mən həmin sənədi imzalayandan sonra kəndlərin sakinləri ilə həmsöhbət oldum. Delimitasiyadan sonra vəziyyət necədir? Sualıma cavabları məndən çox sakinləri qane edib. Bu da o deməkdir ki, münasibət dəyişilib. Baş verənlərə ən vacib reaksiya Sünikin Çakatin kəndinin əhalisi tərəfindən gəldi. Onlar mənə sual verdilər ki, bəs bizdə bu nə vaxt baş verəcək? Nikol Paşinyan Azərbaycanın təbii qazını almağa hazır olduqlarını da vurğulayıb. Diqqətə çatdırıb ki, Naxçıvan və ya Türkiyəyə qaz ixracı üzrə tranzit boru kəməri Ermənistandan keçərsə, Azərbaycanın nəql etdiyi təbii qazı almağa hazırdır. David Nuraşvili, Xavər Zayrova, ASTV Xəbər. Yer gəlmişkən Moskvadan Paşinyanın bu açıqlamasına da reaksiya gəlib. Kremlin mətbuat katibi Dmitri Peskov Ermənistan başnaziri Nikol Paşinyanın KTMT Ermənistanın suverenliyi üçün təhlükədir bəyanatına münasibət bildirərkən deyib ki, KTMT-dən Ermənistan üçün heç bir təhlükə yoxdur. Peskov vurğulayıb ki, Rusiya Ermənistanla təmasları davam etdirir və davam etdirəcək. Ermənistan Rusiyanın yaxın tərəfdaşıdır deyə Kremlin sözcüsü əlavə edib. Ermənistanın başnaziri Nikol Paşinyanın ofisinin məlumat bazasına kiber hücum olub. Rusiyanın hacker qrupunun hökumətdən 48 saat ərzində 2,5 milyon dollar tələb etdiyinə dair iddia yayılıb və bildirilib ki, əks halda dövlətin məlumatları məhv ediləcək. Ermənistan hökuməti məsələ ilə bağlı hələ açıqlama verməyib. İsrail ordusu Qəzza zolağında Həmasa qarşı hərbi əməliyyatlarını davam etdirir. Son məlumatlara görə anklavdakı məktəblərdən birinə endirilən hava zərbəsi 10 nəfərin ölümünə səbəb olub və çox sayda adam yaralanıb. Həlak olanlar arasında qadınlar və uşaqlar da var. İsrail ordusu həmin əraziyə yüksək dəqiqliyə malik raketlə zərbə endirdiklərini təsdiqləyib və vurulan obyektin Həmas silahlıları tərəfindən komanda mərkəzi kimi istifadə olunduğunu irəli sürüb. Bu arada BMT Baş Assambleyası İsrail ordusunun Fələstindən çıxarılmasını tələb edən qətnaməni qəbul edib və bildirilir ki, İsrail sənədin təsdiq edildiyi tarixdən bir ildən gecə olmayaraq Fələstini tərk eləməlidir. Qətnamə 124 səslə qəbul edilib. 14 ölkə sənədin əleyhinə səs verib, 43 ölkə isə bitərəf qalıb. Qeyd edilir ki, BMT Təhlükəsizlik Şurasının qətnaməsindən fərqli olaraq Baş Assambleyanın qətnamələri hüquqi qüvvəyə malik deyil. Livanda rabitə qurğularında yenidən kütləvi partlayışlar baş verib. Son 2 gündə ölənlərin sayı 26-ya çatıb, minlərlə yaralı var. Partlayışlarla bağlı yeni təfərrüatlar da ortaya çıxıb. Sonuncu kiber hücumdan sonra Livanın baş naziri İsraillə müharibəyə hazırlıqla bağlı tapşırıq verib. Ötən günkü PCR əməliyyatını şokundan çıxmayan Livanda simsiz rabitə qurğularında yenidən partlayışlar baş verib. Evlər, avtomobillər və motosikletlərdə yanğınlar qeydə alınıb. Smart televizorların və avtomobillərdəki radioların da partladığı ilə bağlı məlumatlar var. Sidon şəhərində yerləşən mobil telefonların satıldığı mağazada partlayış səsləri eşidilib. İçəridən qatı tüstü çıxıb, əraziyə yanğın söndürənlər və təcili yardım briqadası göndərilib. Həmçinin kafedə oturan insanların telefonları da anidən partlayıb. Hizbullah qruplaşmasının ötən gün ölən üzvlərinin dəfin mərasimində də partlayış olub. Bildirilir ki, Livanda internetə və ya şəbəkəyə qoşulan hər şey partlayır. Bütün olanlardan ehtiyat edən Suriyada rəqəmsal rabitə söndürülüb. Yalnız yerüstü rabitədən istifadə olunur. Hizbullah qruplaşması da bütün üzvlərinə rəqəmsal cihazlardan istifadəni qadağan edib. Livanda baş verən partlayışlarla eyni vaxtda İsrail qırıcıları Livanın cənubundakı Hizbullah hədəflərinə zərbələr də endirib. Bu arada ötən günkü hadisə ilə əlaqədar yeni təfərrüatlar yayılıb. Reuters Livanın təhlükəsizlik orqanlarındakı mənbələrə istinadən bildirir ki, İsrailin kəşfiyyat xidməti Mossad Hizbullah hərəkatının sifariş verdiyi 5000 pagerin içərisində partlayıcı maddə yerləşdirib. Qeyd olunur ki, bir neçə ay əvvəl hərəkat Tayvan şirkətindən 5000 pager sifariş verib. Livandakı mənbələr pagerlərin içərisində partlayıcı maddələrin İsrail kəşfiyyat tərəfindən yerləşdirildiyini hesab edir. Məlumata görə 3000 pagerə xüsusi məlumat göndəriləndən sonra onlar eyni anda aktivləşdirilərək partladılıb.
New York Times da Amerika Birləşmiş Ştatlarındakı mənbələrə istinadən xəbər verir ki, Patriotların detonasiyası əməliyyatının arxasında İsrail dayanır. Xatırladaq ki, kiber hücumun birinci dalğasında Hizbullah üzvlərinin aktiv şəkildə istifadə etdiyi simsiz rabitə vasitəsi PCR-lərin partlaması nəticəsində ikisi azyaşlı olmaqla 12 nəfər həlak olub, 3000-ə yaxın adam müxtəlif dərəcəli xəsarətlər alıb. Yaralılar arasında İranın Livandakı səfiri Möcdəbə Amani də var. Xəstəxanaya yerləşdirilənlərdən 400-dən çoxunun vəziyyəti ağırdır. Hizbullah partlayışlar nəticəsində hərəkatın 8 silahlısının həlak olduğunu açıqlayıb. Bu arada Livanın baş naziri Nəcib Mikati hökumətə ölkənin İsraillə müharibəyə hazır olması ilə bağlı xüsusi tapşırıq verib. Bu barədə böhran vəziyyətinin və müharibənin fəsadlarının qarşısının alınması üzrə komitənin iclasından sonra ölkənin ətraf mühit naziri Nasir Yasir bildirib. O deyib ki, hazırda ölkədə 3 aylıq ərzaq ehtiyatı var. Üstəlik, Livana 40 min tondan çox dənli bitkilər və un gətirməli olan gəmi yaxın günlərdə təyinat nöqtəsinə çatacaq. Fərda Abbasova, İlkin Əli, Aslı və Xəbər. Rusiya-Ukrayna müharibəsində şəhərlərə hava hücumları səngimir. Ukraynanın Sumi vilayətində növbəti dəfə enerji obyektləri, Rusiyanın Tver vilayətində isə böyük silah anbarı hədəf alınıb. Rusiya əraziləri gecə saatlarında Ukrayna qoşunlarının kütləvi dron hücumuna məruz qalıb. Ukrayna mətbuatının yazdığına əsasən hücumda 100-ə yaxın PU olub. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə isə 5 vilayət üzərində 54 ədəd pilotsuz uçuş aparatı vurulub. Tver vilayətinin Taropet şəhərində PU qalıqları döyüş sursatı anbarına düşüb. Nəticədə ərazidə güclü yanğın və partlayışlar baş verib. Ukrayna xüsusi xidmət orqanlarından bildirilib ki, anbarda İskəndər raket kompleksləri üçün nəzərdə tutulmuş mərmilər, Doçka-U taktiki raket kompleksləri, PU-lar və artilleriya sursatları olub. Yerli icra orqanları şəhərdən əhalinin təxliyəsinə göstəriş verib. Xəsarət alanlar barədə məlumatlar dəqiqləşdirilir. Belqradda isə xidməti avtobus zərbəsinə məruz qalıb. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov məlumat yayıb. Hücum nəticəsində azı 4 mülki şəxsin xəsarət aldığı bildirilir. Rusiya qoşunları isə ikinci gün ardıcıl olaraq dronlarla Ukraynanın Sumi vilayətində enerji obyektlərini hədəfə alıb. Bu barədə vilayət hərbi administrasiyası məlumat yayıb. Hücumlar nəticəsində regionun enerji sistemi gərgin vəziyyətdədir. İstehlakçılardan xahiş olunur ki, xüsusilə pik saatlarda elektrik enerjisi istifadəsini azaltsınlar deyə administrasiyanın Telegram müraciətində bildirilir. Xavər Əliyeva, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Yenidən ölkə gündəminə qayıdırıq, hörmətli tamaşaçılar. Noyabrda iş və istirahət günlərinin yerləri dəyişdirilib. Nazirlər Kabinetinin qərarına görə 12 və 13 noyabr iş günləri ilə müvafiq olaraq 16 və 23 noyabr istirahət günlərinin yerləri dəyişdirilib. 8 noyabr zəfər günü, 9 noyabr dövlət bayrağı günü də nəzərə alınmaqla 6 gün ardıcıl, yəni 8, 9, 10, 11, 12, 13 noyabr qeyri iş günləri olacaq. Azərbaycan Dövlət Akademik Filarmoniyasında Milli Musiqi Günü münasibəti ilə Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilən Üzeyir Hacıbəyli 16-cı Beynəlxalq Musiqi Festivalının açılış mərasimi olub. Açılış konserti maraqlananlarla yadda qalıb. 63 illik ömrünü bəstəkar, pedaqoq, publisist, ictimai xadim kimi çox şaxəli yaradıcılıq yolu keçərək xalqının, vətəninin tərəqqisinə və inkişafına çalışan əbədi yaşar Üzeyir bəy. Ənənəvi olaraq dahi bəstəkarın adı ilə şərəflənən böyük sənətkara xalq ehtiramını və məhəbbətini təcəssüm etdirən Beynəlxalq Musiqi Festivalının açılış konserti oldu. Sentyabrın 18-dən 28-nə də keçiriləcək festival çərçivəsində Bakı, Şuşa, Gəncə, Şəmkir və Naxçıvanda eyni zamanda bütün ölkə üzrə silsilə tədbirlərin təşkili planlaşdırılır. Onun qoyduğu, getdiyi irslə, həm publisistikası ilə, həm elmi, Azərbaycan musiqisinin əsasları, elmi kitabı ilə, böyük bir kəşfi ilə biz bütün musiqiçilər ona borçluyuq. Həm də ki,
onun qoyub getdiyi həm Üzeyir Hacıbərilər musiqi dinastiyası ilə və özündən sonra qoyub getdiyi böyük pliyada dahi bəstəkarlarımıza görə Azərbaycan xalqı Üzeyir Hacıbəyliyə borçludur və Üzeyir Hacıbəyli ürəkdən sevirik. Nəinki musiqi üçün, mən düşünürəm ki, azərbaycanlılar üçün bir müqəddəs bir gündür. Çünki bizim Üzeyir bəyimiz olmasaydı, biz bu günləri gözəl orkestrlərlə, gözəl repertuarla, gözəl musiqilərlə yaşamazdıq. Tədbirdə çıxış edən Mədəniyyət Nazirinin müavini Səadət Yusifova festivalın əhəmiyyətindən danışdı. Proqramda Üzeyir Hacıbəylinin Koroğlu operasından Uvertura, Firuzə operasından Firuzənin Aryası və digər əsərlər səsləndirildi. Üzeyir bəyin bütün musiqisində qəribə bir cazibə vardır, qəribə bir gizli sanki insanın ürəyinə ələ alan intonasiyalar var və bugün bu musiqini və bizim digər bəstəkarlarımızın musiqisini eşidib mənəli gəl dinləyicilər çox məmnun qalacaqlar. Tədbir çərçivəsində qonaqlar Filarmoniyanın foyesində nümayiş etdirilən Mədəniyyətimiz Naxışların İzi adlı sərgi ilə də tanış oldular. Vüsalə Məmmədzadə, Neymət Məmmədov, AzTV Xəbər. Belə, hörmətli tamaşaçılar, AzTV Xəbəri təqdim etdik. Diqqətiniz üçün təşəkkür edirik. Sağ olun.